Kəpəz klubunda son zamanlar böyük uğursuzluq qeydə alınır. Sizcə klubda hansı problemlər var? Mən onu deyə bilərəm ki, Kəpəz komandası lap birinci başlayandan çempionata yəni Gəncədə oyunlar keçirmədi. Yəni təzə komandaydı, təzə yığılmış komanda, gənclərdən ibarət komandadır. Ona görə bu biraz bizə çətinlik oldu. Biraz birinci oyunlarda, ikinci oyunlarda məğlubiyyət, sonra üçüncü oyun məğlubiyyət. Ona görə bizdə biraz inamsızlıq yarandı. Ona görə də bizə bir 3 dənə, 4 dənə qalibiyyət lazım idi ki, biz yaxşı nəticələr qazanaq. Amma inanıram ki, bundan sonra inşallah yaxşı olacaq. Bunu da geridə qoyduq. İnşallah gələn sezondan hər şey Gəncənin azı keçən istədiyi kimi olacaq. Yeni baş məşqçi gəldi, amma siz yenə də demək olar ki, ilk oyunlarda uğursuz nəticələr qeydə alındı və hətta böyük hesablı məğlubiyyətlər. Və səbəb nədir ki, yeni baş məşqçi də sizin vəziyyətdən çıxara bilmədi sizin komandanı? Yeni baş məşqçi demək olar ki, biz Qəbələnin oyundan sonra bir gün əvvəl gəlmişdi. Bizə də komandanı yaxşı tanımırdı, oyuncuları yaxşı tanımırdı. Amma oyuncularda da istək çox idi Qəbələ ilə oyunda, hamı yaxşı hazırlaşmışdı. Biz inanırdı ki, Qəbələdə heç olmasa bir xal alacaq evdə, ya da qalib olacaq. Amma o istək o qədər çox idi ki, biz oradan böyük məğlubiyyətlə ayrıldıq. Heç kəs bunu gözləmirdi, amma inanıram ki, Yunus müəllimin rəhbərliyi altında yanvardan inşallah hər şey yaxşı olacaq. Yayılan məlumatlara görə klubda böyük yeyinti halları var və hətta Şahid Dinyevin maaşının da bir hissəsi tutulduğu deyilirdi. Bəs sizin necə maaşlarınız vaxtında verilirmi və ya yeyinti halları varmı? Valla mən də sizin kimi mən sahiblərdən oxuyuram. Bizim komandanın içində hər şey qaydasındadır, hər şey profesional şəkildə həll olunur. Maaşlar hər şey vaxtı-vaxtındadır. Yeyinti də valla mən bilmirəm, yəni görməmişim. Necə düşünürsünüz? Azərbaycan çempionatında klubların sayı azalması bizim çempionatın səviyyəsini aşağı salır və ya yüksəldən amilini? Əlbəttə aşağı salır. Əvvəl bizim çempionatlara, mən hələ uşaq olanda bizim çempionatlara baxıb adam azərkeşlər hamısı Poliyaya stadiona gedmək istəyirdi. İndi isə 1100 dən gəlir stadiona. Mən inanıram ki, AFFA buna baxar və gələn ildən komandaları çoxaldılar. Komanda nə qədər çox olsa çempionatın o qədər marağı artır. 8 dənə komanda elədir ki, bir dənə komanda ilə 4 dəfə oynayırsan məsələn. O da profesional cəhətdən də öyrədir. İnşallah gələn ildən inanıram ki, komandalar çox olacaq, çempionatın marağı artacaq. Digər yaş qrupları üzrə millidə sən çıxış etmişsən. İndi də milliyə Qurban Qurbanov gətirdin. Necə düşünürsən, bu sənin üçün də bir şans yaradır mı milliyə getirmək? Şans deyəndə hər futbolçunun özündən asılıdır. Yəni, yaxşı çalışsam, yaxşı formada olsam, yaxşı oynasam, yaxşı tərəfdən özümü göstərsəm, Qurban müəllim də yaxşı məktidir, görsə, bəyənsə, yəni çağırar yəqin. İnanırsan mı? İnanırım, hər şey özümdən asılıdır. Çox sağ ol. Sağ ol.